Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqının tarixi yaddaşında daim yaşayacaq. Onun müəyyənləşdirdiyi inkişaf yolu dövlətimizi daha yüksək zirvələrə ucaldacaq. Bu fikirlər Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında ümumilli lider Heydər Əliyevin siyasi hakimiyyətə gəlişinin 53 illiyi münasibəti ilə təşkil edilən tədbirdə səsləndirilib. 14 iyul 1969-cu il müstəqil Azərbaycan dövlətinin təməlinin qoyulduğu gün aldı tədbirdə Heydər Əliyev irsinin milli sərvətimiz olduğu diqqətə çatdırılıb. Vurğulanıb ki, o müstəsna xidmətləri ilə əbədilik qazanıb. Hakimiyyətə gəlişi ilə Azərbaycanın sosial-iqtisadi həyatında inkişafın bünövrəsi qoyulub. Ulu öndərimizin ən vacibi olan Azərbaycan cavan peşəkar kadrların inkişafında çox böyük bir əmək olubdur. Və mən 72-ci ildə o zamanki tarixdə cavan kadrlarımızın mətbuat komitəsinin sədri, digər olan nazirlərimizi təyinatında hamısında Heydər Əliyev üçün böyük bir rol olubdur və 30-32 yaşında cavan-cavan Azərbaycan vətəndaşlarının hakimiyyət strukturlarını idarə etməsində bilavasitə onları təyin edərək Azərbaycana bəş etmişdir. Ulu Öndər Azərbaycan gəncləri xaricə yollayır təhsil almağa, quruculuq işləri gedir. Elmi inkişafda, Elmlər Akademiyasının inkişafında böyük nailiyyətlər qazanılır Azərbaycan.